Seyredeceğiniz bu film özünde hayatımızın vacip bir sirrini eksiltir. Maddi dünyaya bakışınızı tamamıyla değiştirecek bu filmi dikkatle seyretmelisiniz. Bu filmde izah edilenler, fərqli yanaşma veya her hansı bir felsefi düşünce değil, elmi cihetten sübut edilmiş hakikatlerdir. Maddenin ardındaki sır. İnsan yarandığı günden itibaren yaşadığı dünyanın əsliyle temasta olduğunu sanır. Bu şəraitdə böyüyür ve bütün hayatını bu dünya görüşü üzerinde. Ancak müasir elmin elde ettiği neticeler güman edildiğinden farklı ve çok ehemmiyetli bir hakikate ortaya koymuştur. Haricimizdeki dünya hakkındaki bütün malumatlar bize 5 duygu organımız vasıtasıyla çalışır. Bu dünya gözümüzün gördüğü, kulağımızın eşittiği, burnumuzun kokladığı, dilimizin tattığı ve elimizin tokunduğu bir dünya. İnsan doğulduğu andan itibaren bu 5 hissten asılır. Bu sebepten harici dünyanı ancak bu hislerin təqdim ettiği formada. Halbuki hislerimiz üzerinde aparılan elmi araştırmalar, harici dünya dediğimiz anlayış hakkında bugüne kadar sanıldığından tamamıyla farklı hakikatleri ortaya koymuştur. Bu hakikatler ise harici dünyanı meydana getiren maddenin çok ehemmiyetli bir sırrını üzə çıxarmışdır. Maddenin ardındaki bu sirri kavramak için evvelce harici dünya hakkında bize en çok məlumat veren görme hakkındaki məlumatlarımızı hatırlayalım. Görme prosesi mərhələli şəkildə reallaşır. Görme esnasında hər hansı cisimdən gələn işıq seli, yəni fotonlar gözün önündəki billurdan qırılaraq keçir və gözün arxa tərəfindəki tor qişaya tərs olaraq düşür. Buradakı hüceyrələr tərəfindən elektrik siqnalına çevrilən görme siqnalları sinir yolları vasitəsilə beynin arxa hissəsindəki görme mərkəzinə çatdırılır. Görme prosesi de beyindeki bu merkezde reallaşır. Hayatımız boyu seyrettiğimiz her görüntü, başımıza gelen her hadise aslında bu küçük ve karanlık bölgede yaşanır. Hal-hazırda seyrettiğiniz bu filmde, uzağa baktığınız zaman gördüğünüz uçsuz bucaksız mənzara da bir neçə kub santimetrelik yerde meydana gelir. İndi bu məlumat haqqında daha diqqətlə düşünün. Görürəm deyərkən əslində gözümüzə gələn şüaların elektrik siqnalına çevrilərək beynimizdə meydana gətirdiyi təsiri görürük. Görürəm deyərkən əslində beynimizdəki elektrik siqnallarını seyredirik. Bu arada nəzərdən qaçırmamalıyıq ki, beyin ışıqdan təcrid olunmuşdur və içi tamamilə qaranlıqdır. Yəni beynin ışıqla əlaqəsi əsla mümkün deyil. Bu maraqlı vəziyyətə aid bir nümunə göstərək. Yanan bir şamı götürüb onun ışığını seyr etdiyimizi düşünürük. Şamın ışığını seyr etdiyimiz müddət ərzində beynimizin içi qapqaranlıqdır. Şamın ışığı bizim beynimizi veya görme merkezimizi ışıklandırmış. Lakin biz karanlık beynimizin içinde son derece ışıklı ve renkli bir dünya seyrediyoruz.
Eyni vəziyyət digər hisslərimizə də aiddir. Səs, toxunma, dad və qoxu beyində yalnız bir elektrik siqnalı kimi qəbul edir. Bu səbəbdən beynimiz həyatımız boyu maddənin bizim xaricimizdəki əsli ilə deyil, sadəcə elektrik kopyası ilə təmasda olur. Biz isə bu kopyaları xaricimizdəki maddə zənn edərək yanılırıq.